Cəbhə xəttinə yaxın olan rayonlarda bir sıra sahələrlə yanaşı yolların tikintisi və bərpası da diqqətdə saxlanılır. Artıq Quzanlı Üçoğlan Xındırıstan səfərli avtomobil yolunun 13 kilometr sahəsində işlər başa çatıb. Ağdam rayonunun sakinləri yenidən qurulan Quzanlı Üçoğlan Xındırıstan səfərli avtomobil yolundan istifadə etməyə başlayıblar. Ümumi uzunluğu 14 kilometr olan yolun 13 kilometr hissəsində işlər başa çatıb. Burada yolun eni 6,2 metr, asfalt örtüyünün qalınlığı 12 santimetrdir. Qalan 1 kilometr hissənin tikintisi isə yaxın vaxtlarda yekunlaşacaq. Avtomobil yolunun yenidən qurulması ilə rayonun 10 yaşayış məntəqəsində və 4 köçkün qəsəbəsində yaşayan 21 min sakinin qonşu kəndlərə və Quzanlı qəsəbəsinə rahat gediş-gəlişi təmin edilib. Əvvəllər hardasa, nə bilim, 10 dəqiqə getdiyimiz yolun 3 dəqiqə gedirik. Allah köməkləri olsun hamısının. 65 ildir bu yolu biz gözləyirdik. Allaha şükür ki, gəldi çıxdı. Yenidən qurulan yolun kənarları da abadlaşdırılır, ağaclar əkilir. Elnar İbrahimova, Daşqın Abdullayev, Zey İsmailov, Ağdam.